Ta gəlin zəndilbərim, saat bə saat gözlərəm. Ta gəlin zəndilbərim, saat bə saat gözlərəm. Ki nə qədri varsa canda, ta bu taqət gözlərəm. Dolmaz et nuri ziya, zalim gədanım qəlbinə. Aşiq istər ki, tapa yol bi vəfanın qəlbinə. Çəkmə hicran dağı gəl mən bi nəvanın qəlbinə. Gözlərim gözlər səni, səndən səadət gözlərəm. Ta gəlin zəndilbərim, səadət və səadət gözlərəm. Ki nə qədri varsa canda, ta bu taqət gözlərəm. Aşiqə dildarı göstərməz acı rəftarını. Neylirəm bu avləmin həm mülkini, həm varını. Acizəm bəs veydiyim ol pakınur rüxsarını. Səbr ilə gəlsin deyə şahi vilayət gözlərəm. Can atır işğal edər şeytan bu pak imanımı. Öldürəm nəfsim ilə mən hər zaman üsyanımı. Ta ölüncəm pozmaram həm əhdimi, peymanımı. Eylərəm hər əmrinə şahın itaət gözlərəm. Yazdı Tanrı o zaman bir acı qismət məcnuna. Verdi min işgəncə səhrada məhəbbət məcnuna. Yoxdur bu aləmdə məndən özgə nisbət məcnuna. Əymərəm mən hər gözü şəhlaya qamət gözlərəm. Eşqi aram ilə gəl, döy qapsını pak ümmətin. O zaman dərk eyləyib anlarsan eşq mahiyyətin. İstər əlbəndə dada vəsli rüsalın şərbətin. Eyləsin mən bir kəsə yarım şəfaət gözlərəm. Sağ ol.